koronavirus haqqında məlumatların gizlədilməsi iddialarına cavab verib. Telegraf.com xəbər verir ki, bu barədə Çin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Hua Chun'un açıqlama yayıb. Xinin rəsmi nümayəndəsi bildirib ki, Çin əvvəldən koronavirus infeksiyası ilə bağlı məlumatların verilməsi prosedurunda açıq və məsuliyyətli bir mövqe tutub. Bundan əvvəl Amerika media qurumlarında Pompeo və digər Amerikalı rəsmilərin pandemiya barədə məlumatların gizlədilməsi və saxtalaşdırılması ilə bağlı fikirləri ilə tanış oldum. Beynəlxalq epidemioloji vəziyyətin qiymətləndirilməsinə gəlincə, bu məsələdə səlahiyyət yalan yayan siyasətçilərə deyil, Ümumdünya Səhiyyə Təşkilatı və epidemioloqlara aiddir. Xanım diplomat Çinin pandemiya barədə beynəlxalq ictimaiyyətə vaxtında məlumat verildiyini deyib. Qeyd edək ki, ABŞ-da fəaliyyət göstərən Bloomberg agentliyi anonim mənbələrə istinadla Çinin xəstəlik məlumatlarına az qiymətləndirdiyini iddia edib. ABŞ prezidentinin müşaviri Robert O'Brien də jurnalistlərə açıqlamasında ABŞ-ın Çindən verilən koronavirus hesabatının doğru olduğunu təsdiq edə bilmədiyini söyləyib. Çin hakimiyyət orqanlarının rəsmi məlumatına görə, ölkədə cəmi 81.589 nəfər pandemiyaya yoluxub, onlardan 76.408 nəfəri artıq sağalıb, 3.318 nəfəri isə ölüb. Amma Çin hakimiyyəti asimptomatik xəstələri ümumi statistikaya daxil etməyib, yalnız aprelin birindən dərc etməyə başlayıb. Çin Dövlət Səhiyyə Komitəsi martın 29-unda elan edib ki, pandemiya bütün ölkə üzrə yayılıb.